Koronavirus pandemiyası dövründə immunitetinizi gücləndirəcək ən yaxşı vasitə baldır. Uzun illərdir arıcılıqla məşgul olan arıcı Şahin 1001 dərdin dərmanı olan balı evinizə gətirir. Vaxt itirməyə belə dəyməz. 3 kq bal alana 1 kq hədiyyə. Hoşördüy hər birinizi hörmətlə YouTube izləyicilərim. Bu gün sizə rus süt məramlarının dağlıq Qarabağdan çıxarılabilməsindən danışacağam. Bu reallıq ola bilər. Rusiya sülh məramlarının fəaliyyətinə çəki düzənlənməsindən başqa bir yol qalmayıb. Azərbaycan postsovet məkanında rus ordusunu öz ərazisindən 2 dəfə çıxarmış yeganə ölkədir. Bu 1-ci dəfə mərhum prezident Əbülfəz Elçibəyin, 2-ci dəfə prezident İlham Əliyevin rəhbərliyi altında Qəbələdəki Rusiya ELLES-in çıxarılması ilə baş verib. 2 dəfə olan prosesin 3-cü dəfə baş verəcəyi kimsədə şübhə doğurmasın. Gelişmələr buna doğru gedir. Videonun sonu kimi və diqqətlə izləyin. Olo bitənlərdən xəbərdar olduqca dəhşətə gələcəksiniz. Xankəndindəki separatçı qrupun təhlükəsizlik xidmətinin rəhbəri Xocalı Cəlladı Vitaley Balasanyan yeni ordu quruculuğuna başladığını elan edib. Azərbaycanın ünvanına açıq hədələr səsləndirib. O və digərləri İkinci dövlətin Ermənistanın imkanlarından istifadə eliyərək beynəlxalq təşkilatlar tərəfindən tanınmış Azərbaycan sərhədləri daxilində terrorçu və separatçı rejimin qurulmasında Azərbaycanın ərazi bütövlüyünün pozulmasında iştirak edəmiş şəxslərdir. Balasanyan və onun ətrafındakıların formalaşdırdığı qondarma təcizat istər beynəlxalq hüquq, istər Azərbaycan qanunvericiliyi, istərsə də siyasi baxımdan cinayət qruumudur. Buna görə də Azərbaycanın hüquq mühafizə sistemi bu gün bu olcağın söndürülmesində aktiv iştirak etməlidir. Məlumdur ki, Dağlıq Qarabağ müəyyən müddət qondarma rejiminin idarəçiliyi altında olub. Bu illər ərzində həmin ərazilərdən çirkli daşınmalara Ermənistan rəhbərliyinin patronajlığı altında Rusiya, Kanada və digər xarici ölkələrdəki erməni diasporasının tanınmış simaları nəzarət edir separatsiy rejimi də onlarla işbirliyində olub. Bu cür şəklilə fəaliyyətlər Dağlı Qarabağda olsa da, bunlar Ermənistanın siyasi hakimiyyətinin nəzarəti altında reallaşdırılıb. İndi reallıqlar dəyişib. Azərbaycan öz ərazilərini işğaldan azad eləyib və Rusiya sülh məramları həmin bölgənin müəyyən hissəsində sülhün qorunmasında iştirak edir. Əlbəttə son vaxslarda sülh məramlarının fəaliyyəti ilə bağlı Azərbaycanda çoxlu suallar yaranıb. Amma bu suallar Rusiya hakimiyyətində uzun illər kök atmış erməni lobbisinin fəaliyyətləri nəticəsində yaranır. Uzun illərdən sonra Rusiyanın əlinə bir şans düşüb ki, dünyada özünün sülh məramlı fəaliyyətini legitimləşdirə, yəni bundan öncəklərdən fərqləndirə bilsin. Bu bir şansdır. Etiraf eləmək lazımdır ki, Rusiya postsoviet respublikalarındakı münaqişələrə təsir etmək imkanına malik bir gücdür. Bu münaqişələr ilkin dövrlərdə Rusiyanın müəyyən siyasi dairələrinə bağlı olaraq başlayıbsa, daha sonra bu proseslər kənar təsir dairələrinə də düşüblər. Tam demək olmaz ki, Rusiya son illərdə keçmiş Sovet respublikalarındakı münaqişələrin hamısının davam etməsindən maraqlı olub, çünki bu münaqişələr bölgələrdə Rusiyanın kommunikasiya imkanlarını limitliyirdi. Yəni uzunmüddətli dövrlərdə Rusiyanın maraqlarına cavab vermirdi. Rusiya öz iqtisadi maraqlarını leqitim sayılan hökumətlərlə daha rahat həyata keçirə bilər. Nəyinkə Amerika Birləşmiş Ştatları və ya Avropadakı hansısa siyasi dairəyə bağlı olan bir xunta ilə hesab eləyirəm ki, Rusiya sülm məramları ilə bağlı Azərbaycan cəmiyyətində və hökumətində yaranan narazılıq Rusiya daxilindəki bir sıra qruplardan qaynaqlanır. Məsələ budur ki, Rusiya Müdafiə Nazirliyində Federasiyada Ermənistanın təqviqatçısı rolundan çıxış edən Lazarev klubuna bağlı bir qrup mövcuddur. Məsələn, Rusiya Müdafiə Nazirliyinin fəaliyyətlərinin mətbuata çatdırılması işinə birbaşa Lazarev klubunun rəhbəri Zatulinin qızı cavab verdi. Zatulinin qızı Rusiya Müdafiə Nazirliyinin mətbuat xidmətinin rəhbəridir. Onun həyat yoldaşısa, Rusiya Müdafiə Nazirliyinin təchizatına cavabdeh olan şəxslərdən biridir. Başqa sözlə, Rusiyadakı Erməni lobbisinin rus sülh məramlarından Rusiya-Türkiyə, Rusiya-Azərbaycan münasibətlərini vurmaq üçün istifadə imkanları genişdir. Əlbəttə ki, Rusiya bunun qarşısını almalıdır. Məsələn, Rusiya Müdafiə Nazirliyi xocalıqda təxribat baş verdikdən və Azərbaycan bu məsələni həll elədikdən sonra Biz bunu araşdıracaq kimi absurd açıqlama verməməldi. Bu onu göstərir ki, Dağlı Qarabağdakı Rusiya sülh məramları baş verənlərə adekvat cavab vermir, öhdəliklərini yerin yetirmir, prosesi doğru dəyərləndirmir və mandatından kənar işlərlə məşğuldur. Düzdür? Rusiyanın oradakı humanitar fəaliyyəti üçtərəfli bəyanamədə göstərilib, amma bu quruculuq işlərinin birbaşa Ermənlərinin xeyrinə aparılması demək deyil. Bu anlaşmada xüsusən də Dağlıq Qarabağdakı qondarma təchizatın nümayəndələri ilə əməkdaşlıqdan söz açılmır. Yəni həmin şəxslərlə əməkdaşlıq Rusiya sülh məramlarının mandatına uyğun gəlmir. Dağlıq Qarabağdakı separatçı rejiminin fövqəladə hallar xidmətinin Rusiya Fövqəladə Hallar Nazirliyinin əməkdaşlarına orden və medal verməsi həm Rusiyaya təqirdir, həm də münasibətlərə zərbə vuran amildir. Qalı Qarabağdakı qonundarma təchizatı dəritməyə çalışan qüvvələr var. İstər Amerika Birləşmiş Ştatları, istər Rusiya, istərsə də Fransa istisna olmaqla, Avropa dövlətləri bu münaqişənin genişlənməsində maraqlı değillər. Söhbət bu dövlətlərin legitim hökumətlərinin proseslərə yanaşmasından və dövlət maraqlarından gedir amma Balasanian və separatçı rejiminin digər ünsürləri həmin dövlətlərdəki qeyri-legitim dairələrin münaqişənin davam ettirilməsi maraqlarından ilhamlanaraq fəalılıq göstərməyə çalışırlar. Həmin qeyri-legitim dairələr 30 ilə yaxındır. Bağlı Qarağaq'dakı təbii sərvətləri istismar eləyirlər. Bu bölgədən keçən ciçikli xətlərdən iri həcmli pul qazanırlar. Qanunsuz daşımalar həyata keçirirlər. İndi həmin dairələr Dalı Qarabağdakı separatçı rejiminin diləlməsindən maraqlıdırlar. İndi Rusiya buna imkan verməyəcək kimi fikirlər səsləndirənlər də var. Məsələ budur ki, indi vəziyyət fərqlidir. Rusiya sülh məramlılarının Azərbaycan daxilində bu ölkəyə qarşı cinayətlərə əl atmış şəxsləri qorumaq səlahiyyəti və mandatı yoxdur. Bu məsələdən Azərbaycan-Rusiya münasibətlərini körləmək üçün istifadə edilməsinə də imkan verilməməli. Ümumiyyətlə Azərbaycan cəmiyyətində SSR-dən qalma bir Rusiya xofu var. Əlbəttə Rusiya güclü və aqressiv dövlətdir, amma bu cür davranışlarına qarşı Rusiyanı yerində oturtmağı bacaran dövlətlər də var. Yəni indi bu xofu bir kənara qoymaq lazımdır. Rusiyanın açıq şəkildə Azərbaycanın hüquqlarına aid məsələlərin ona daxil olmaması ilə bağlı danışıqlar aparmaq lazımdır. Ümumiyyətlə Rusiya sülh məramlarının Dağlı Qarağaqda yerləşdirilməsi üçtərəfli anlaşmadan irəli gəlir. Deklarativ xarakterlidir. Bu beynəlxalq hüquqa əsaslanan legitim sənəd deyil. Dağlı Qarağaq məsələsinin həlli ilə məşrulan legitim təcizat adət-i minsk qrupudur. Adət-i minsk qrupuna özül dövlətləri arasında bu ölkələrdən hər hansı birinin öz güvvələrini Sülh məramlı olaraq Dağlı Qara Bağa yerləşdirməsini qadağan edilən anlaşma mövcuddur. 1994-cü ildə əldə edilən bu anlaşma 2 sonra dəyişdirildi. Həmin anlaşmaya görə özü ölkələrdən hər biri sülh məramlı qüvvələrin yalnız 30%-ni təşkil edə bilər. 2009-cu ildəsə o anlaşmaya əlavə edildi ki, ümumiyyətlə həmsədr dövlətlər bölgəyə sülh məramlı kimi girə bilməz. Yəni Rusiyadan danışıqlar aparmaq üçün kifayət qədər hüquqi əsaslar var. Həmin əsaslar təkcə bu amillərlə məhdudlaşmır, digər faktorlar da mövcuddur. Rusiyanın bu məvzular haqqında danışılmalıdır. Bu günlərdə mətbuatda Rusiya sülh məramları ilə Erməni hərbiçilərinin birgə görüntüləri yayıldı. Rusiya mediyası onları hərpsi paltarı geyinmiş Ermənlər kimi təqdim etdi. Amma bu heç nəyi dəyişmir. Hərbi atributu, hərbi texnikası, əlində silahı olan istənilən bir şəxsin Rusiya sülmərənmərləsinin yanından keçməsi onların Dağlıq Qarabağdakı fəaliyyətinin sabotaj edilməsi deməkdir. Bu isə Rusiyanın xeyrinə deyil. Ermənistan rəhbərliyi son 2 ildə öz mövqeyini gücləndirmək üçün səylər etməyə başladı. Hətta ötən ilin əvvəlində Ermənistanın müdafiə naziri bir qədər də irəli gedərək Yeni ərazilərin işğal ediləcəyi açıqlamasını verdi. Bu gəlişmələrdən sonra hamıya bütün dünya iqtisaiyyatına məlum oldu ki, bu məsələ müharibə ilə həll olunacaq. Ermənistan rəhbərliyinin danışıqların pozulmasına yönəlik açıqlama və bəyanatları məsələnin hərbi yolla həllinə müəyyən şərait yaratdı. Bu prosesin qələbiyyətlə başa çatdırılmasının memarısa Azərbaycan prezidenti və onun yürütdüyü siyasət oldu. Artıq analitiklər testsiz müharibə ehtimallarının labilliyinə danışmağa başlayanda Ermənistan rəhbərliyi qeyri-lejitim dairələrin görünməyən qüvvələrinin dəstəyi ilə təxribatlara halaqdı. İyul və avqust aylarında bir neçə dəfə diversiyelədi. Nəhayət, sentyabrın sonlarında savaş başladı. Azərbaycan Ermənistanın təxribatına əks cavab verəndə əksəriyyətdə belə bir təəssürat var idi ki, Rusiya savaşı 1-2 günə dayandıracaq, amma mən həmin vaxt qətiyyətlə bunun sona qədər gedəcəyi fikrini irəli sürdüm. Buna inanan çox az adam var idi. Belə olmadı, çünki bunun sona qədər getməsini şərtləndirən məqamlar var idi. Bu proses Rusiyanın sevinərək etdiyi bir şey değildi. Yeni Azərbaycan ordusunun ərazilərimizi işğaldan azad etməsi Rusiyanın rahatlıqla qəbul edəcəyi bir məqam değildi. Amma Rusiyanın daxilində regional prosesləri dəyərləndirə bilən və dövlətin maraqlarını lobbinin maraqlarından üstün tutmağı bacaran müəyyən qruplar var. Sayıları çox az olsa da, savaş günlərində Rusiyanın hakim komandasında fikir haçalanmasını gördük. Bir tərəfdə Ermənistanı lobbiçilik edən qruplar var idi. Onlar status quo-nun saxlanılmasında Rusiyanın prosesə birbaşa müdaxiləsində maraqlı idilər. Bir tərəfdə də Azərbaycanın haqq kişininə dəstək verən məqamlar özünü göstərirdi. Həmin qruplar Rusiyanın güc strukturlarında və beyni mərkəzlərində təmsil olunurlar. Azərbaycan indi nə 1990-cı illərdəki zəyif Azərbaycandır, nə də zaman o zamandadır. Artıq maraqlar gücün üstündə formalaşır. Azərbaycan Cənubi Qafqazda strateji ölkə kimi tək deyil. Burada gözlə görünən və görünməyən güclər var. Gözlə görünən güc Türkiyədir. Güc deyəndə həm də təkcə hərbi gücdən söhbət getmir. Bura həm də siyasi dəstək, iqtisadi imkanlar və digər amillər daxildir. Təsadüf deyil ki, BMT Təhlükəsizlik Şurasının oktyabr ayında keçirilən qapalı iclasında sözgedən qurumun 5 daimi üzvündən sadəcə biri Azərbaycanı müdafiə elmişdi. Ermənistan da bölgədə formalaşmış yeni reallıqları qəbul etməlidir. Bunu da eləyəcək başqa yolu yoxdur. Azərbaycanın sülhməramlarla bağlı narazılığı Rusiyaya yeni sanksiyalar gətirəcək. Kimsə buna şübhələməsin. Nəzərə alsaq ki, Cənubi Qafqazdan keçən beynəlxalq kommunikasiya xətləri BMT Təhlükəsiz Şurasının daimi üzvləri üçün həyati əhəmiyyətlidir. Demək, Rusiyaya bu dəfə tətbiq olunacaq sanksiyalar Ukraynaya görə həyata keçirilən sanksiyalardan qat-qat fərqli olacaq. Sizə politoloq Yeganə Hacıyevanın müsahibəsini təqdim elədik